Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa hər kəs videonu bəyənsin. Erməni köpək uşaqları kanalımızı dayanmadan şikayət edir. Bizə layıklarınızla kömək edin və videonun aşağısından Qarabağ Azərbaycandır yazın. Qisas əməliyyatı ilə erməni separatçılarına artıqlaması ilə cavab verildi. Bir yaralı əskərimizin qarşılığında 5 erməni silahlısını məhv etdik. Bu fikirləri Musavat.com açıqlamasında hərbi ekspert Ədalət Verdiyev deyib. Ekspert bildirib ki, məhv edilən silahlıların Ermənistandan göndərilən hərbi birləşmənin üzvləri olduğu da iddia edilir. Ermənistan öz qoşunlarını Qarabağdan çıxardığını bəyan edirdi. Amma görünən odur ki, Ermənistandan göndərilən silahlılar hələ də Qarabağda Azərbaycan ordusuna qarşı döyüş əməliyyatlarında iştirak edirlər. Ermənistan hər dəfə olduğu kimi bu dəfə də diqqəti sülh sazişi üzrə gedən danışıqların istiqamətini sərhəddə və ya Qarabağda baş verən toqquşmalara yönəltmək məqsədi güddü. Bu isə ötən ilin sentyabrında olduğu kimi danışıqlar prosesinə ciddi pauzaların verilməsi ilə nəticələnə bilər. Diplomatlarımız danışsın, əskərimiz isə öz funksional vəzifə borçlarını yerinə yetirsin. Təxribatlar davam edərsə, biz qisasın davamını da müşahidə edəcəyik. Hərbi ekspertin sözlərinə görə, ermənilər hələ də yer dəyişmələrini aktiv şəkildə həyata keçirirlər. Bu isə onların növbəti təxribata hazırlaşa biləcəyi ehtimalını irəli sürməyə əsas verir. Ədalət Verdiyev Qarabağda erməni silahlılarının mövcudluğuna zəmanət verən real qüvvədən də danışıb. Rusiya sülh məramlılarının erməni separatçılarına dəstəyini 32 aydır ki izləyirik. Onlar bugün Qarabağda erməni silahlısının mövcudluğuna zəmanət verən yeganə real qüvvədir. Bəziləri bəyanatlarla ermənilərə mənəvi siyasi dəstək verirsə, Rusiya kontingenti bir mənalı olaraq erməni silahlısına kuryerlik edir. Laçın postu qurulandan sonra atəşkəsin intensiv şəkildə pozulması bir daha bu işin altında Rusiya kontingentinin quyruğunun, qulağının görünməsini deməyə əsas verir. Qisas əməliyyatı ilə göstərdik ki, kimin erməni silahlısına dəstək verməsindən və ya onu cəsarətləndirməsindən asılı olmayaraq, biz öz planlı fəaliyyətlərimizi, o cümlədən cavab tədbirlərimizi vaxtında və kifayət qədər səmərəli şəkildə davam etdiririk. Rusiya sülh məramlılarının dəstək verdiyi qüvvənin başı əzilirsə, bu eyni zamanda havadarın başının əzilməsidir.